Selamun Aleyküm. Amızı salamlayıram. Tüm dostlarımızı salamlayıram. Çoxdandır bizim söhbətimiz olmurdu. Böyük fasilə yarandı və bunun da əsas səbəbi koronavirusdur. Yəni, mən özüm, yoldaşım, ailəm, mənim oğlanlarım, onların böyüğünün ailəsi və kiçik oğlum da koronavirusda pozitiv oldu. Yəni, tutulduq hamımız bu xəstəliyə. Bundan başqa bizim başqa tanışlarımız, qohumlarımız da, burada Kanada'da olan yaxınlarımız da tutuldu. Yəni, burada bir 4 ailə, 5 ailədən söhbət gedir. Bu, deməli... Mənim Bakı ilə, bildiyiniz kimi Bakı ilə əlaqələrim var çox. Hər gün demək olar ki, mən Bakı ilə danışıram, Bakı ilə məlumat alıram. Və mən Kanada'da hal-hazırda bu xəstəliyin müalicəsi üçün təyin olunan məsləhətlər mi deyim, müalicə mi deyim, Azərbaycanla qat-qat fərqlidir. Qat-qat fərqlidir. Mən ona görə də istəyirəm, demirəm ki, yəni, bu düzdür. Mən, yəni, hökm vermək ixtiyarım mənim yoxdur. Mən ancaq olan ki, bizim başımıza gələni demək istəyirəm. Həkim deyiləm. Onda biz bunu keçirdik, biz bunu keçdik, biz bundan keçdik. Əsas nəyi demək istəyirəm? Yəni, bizim, mən danışıram burada, məsələn, mənim özümün indi 68 yaşım var. Bizdə mənim nəvəmi də tutdu. Var uşaqlar tez keçirdilər, yəni birinin 7 yaşı, birinin 5 yaşı. Bunlar tez keçirdilər, ayaq üstə keçirdilər demək olar ki. Lakin bizim başqalarımızın hamısını, yəni burada cavanlar da vardı 35 yaşından ta aldım. Yəni mənim deməyim, özüm, yoldaşım. Biz yəni yaşlıyıq. Bizə heç bir ayrıca bir müalicə, ayrıca bir yol, ayrıca bir məsləhət olunmadı. Bizə heç bir müalicə, yəni müalicə dedikdə, yəni ki, bizə heç bir dərman yazılmadı. Bizə deyilmədi ki, sizi dərman atın. Yəni, mən gedib, yoldaşım da hamımız, burada mərkəz var ki, gedirsən orada, səndən o mazok deyilir, nəsə boğazdan, burundan götürürlər və deyirlər ki, gedə və səhərsi gün bizə cavab gəlir. Və cavab gəldi ki, sizdə pozitivdir. Yəni, siz tutulmuşsunuz bu xəstəliyə. Bunu bizə dedilər və dedilər, həm də dedilər ki, məsəl üçün, mən gedmişdim ayın 4-də, mənə dedilər ki, ayın 14-də qədər, dekabrın 14-də qədər sən izolyasiya olmalısan, sən çölə bayraq çıxmamalısan və o, yoldaşıma da eyni sözləri, mənim bizim başqa ailəyə də hər bir üzvünə bu sözləri dedilər. Kim gedib səhərsi gün, yəni kim gedib nümunəni vermişdi, səhərsi gün xəbər gəldi ki, belədir. Və ondan bir iki gün sonra da bir, yəni onu da səhərsi gün demək olar, mərkəz var ki, oradan zəng elədilər və burada məsələn mənim özümdən geniş məlumat yəni almaq kimi də, yəni belə şeylər keçirmişsən, belə xəstəliklər olub, olmayıb. Məlumat almaq xarakterli bir söhbət oldu və bunu da çatdırdılar ki, əgər sən bayra ayın 14-ü sənin axırıncı günündür, 15-indən bayra çıxa bilərsən, bu vaxta qədər sən bayra çıxsan, sənin 5000 cərimən var. 5000 Kanada dolları. Mən əsas nəyi demək istəyirəm? Yəni, bunların zəngindən sonra,
zəngləri və dedilər ki, bunlar həm də bayrə çıxanda 5000 cərimə, bundan başqa da dedilər ki, yəni bu nömrələrə bir hər hansı bir məsləhətçinin hər hansı bir məsələ olsa bu nömrələrə zəng eləyin. Birdən işte bu nömrələrə düşə bilmədim. Birdən nəsə alınmadı. Burada 911 deyirlər, 911 polis. Ora zəng eləyin, onlar sizi lazım yerə çatdıracaqlar, lazımi məsləhəti verəcəklər. Lazımi köməkliyi eləyəcəklər. Və biz evdə oturduq. Evdə keçirdim. Mənim küçük oğlum da öz ailəsi tutmasın deyə o da gəldi bizə, onu tutmuşdu. Gəldi bizinə, yəni 3 nəfər biz özümüz bir yerdə bunu burada biz yəni keçirdik bunu. Həmin günlərdə mənim yoldaşımın temperaturu, yəni qızdırması yuxarı idi. Neçə gün yəni ara vermədən qızdırma 38-dən yuxarı idi. 38.5-39. Bundan ötürü biz onu yani təxminən bir 4-5-ci günü götürdüm, onu apardım. Mən özüm də qızdırmalıydım, çıxa bilməzdim, ancaq yoldaşımı apardım, özüm bir məşə aparam. Götürdüm, apardım maşınla, düşürtdüm şeydə. Adı nədir onun? Qospitalda. Və qospitalda heç kim bıraxmırlar, tam bağlıdır, polis diyanıb heç kim. Düşürtdüm, küçədə getdi özü. Və yoldaşım orada 3 gün qaldı. Qızdırmayla, onda öskürək çox idi. Öskürəklə gelmişdi ora. Orada onun əsas yoxladılar, qospitalda olan müddətdə, 3 gündə. Onu yoxladılar əsas, deməli, ürəyini, ciyərlərə gələn oksigenin normal olub olmamasını, lazımi miqdardadır ya yox. Başqa heç bir şey. Yəni, yenidən onu öskürəklə və yenidən onu elə qızdırmayla bıraxdılar evə, göndərdilər evə, evə gəldi. Dedilər, bunun yani heç bir qorxusu yoxdur, səndə yani belə bir problem yoxdur. Bıraxdılar, gəldi evə. Və mən belə evdə ola biz yani bizə bir dənə də olsun. Bir dənə də olsun bizə resept yazılmadı. Mən onu demək istəyirəm. Bizə deyilmədi ki, siz nə bu nəyisə eləməlisiniz. Bir dənə onu dedilər ki, kömək lazım oldu, bu nömrələrə zəng edin. Və yəni mənim axırıncı günlər idi bizim həkimimiz zəng elədi. Həkimimiz zəng elədi ki, bəs mən bilirəm, məlumatım var. Bunlar necə sürün, neyinirsiniz, vaxtımız belə hələ yəni qutarır. Dedim, hə, qutarır vaxtımız. Bəs qızdırma daha yoxdur. Mənim yoldaşım da məndən bir neçə gün sonra hələ qızdırması oldu, düz aşağı idi və ancaq öskürləyi var idi, o da yavaş-yavaş azalırdı. Yəni bizim, mənim ailəm, mənim oğlanlarım, oğlumun ailəsi, orada da bizim gəlinin anası da ağır keçirdi, onu da hospitala götürmüşdülər. O da orada 5 saatdan sonra onu yəni baxdılar, yoxladılar. Və bıraxdılar evə ki, elə bir qorxulu bir şey yoxdur. Yenə də bizim, mən danışıram təxminə bir 16 adamla və burada da hər yaş həddi var. Bizim heç birimizə bir dənə də olsun həkim tərəfindən dərman təyin olunmadı. Biz özümüz, yəni evdə, yəni hamımızın da indi ağzında yayılmış düşüb ki, bəs buna, mən demirəm, səhvdir, düzdür. Hamısı deyir ki, bunu eləmək lazımdır. C vitamini, D vitamini, bu aspirin atırsan qanı durultmaq üçün. Belə şeylər. Yəni, bunları da həkim bizə deməyib. Həkim bizə deməyib. Mən nəyi, bunu yəni həkimin bizə deməli olduğunu sizə çatdırmaq üçün xırda bir misal deyim. Mənim bir atdığım dərman var, bu prostatdan ötürü. Yəni bu günlərdə, həmin günlərdə, mən danışıram təxminən ayın 14-ü ya 13-ü, mənə dərman aldığım aptekdən zəng gəldi ki, bəs mən də dərmanı alanda bir 2 aylıq ya da 3 aylıq alıram. Haçan qutaracaqdı, heç mən dəqiq bir fikrimdə deyildi. Mənə zəng gəldi ki, sənin bəs dərmanın vaxtı dekabrın 22-si qutarır. Sən necə istəyirsən, biz o dərmanı hazırlayaq ayın 22-sinə sənin üçün, 23-sinə hazırlayaq. O dərmanı sən özün gəlib götürmək imkanı olacaq, olmayacaq. Yoxdursa kimsə gələcək, ya da ki, biz evə göndərək onu.
Benden soruşturdular. Öndürdüm ki, yok elə, mən özümə o vaxtlar çıxacağım, özüm gəlib götürərəm de, evimdən çox elə uzaqdır, gedib götürərəm. Dedim, yəni dərmanın bizə verilməli olan dərmanı bizə verirlər. Burada bir, böyle bir dərmanlar da var, heç bir dərman qıtlığı yoxdur, bir problem yoxdur. Ancaq bu koronavirustan ötürü bizim heç birimizə bir dərman yazılmadı və indi bu günlərdə də bizim yaxın tanışlarımız tutuldu. Yenə də bir başqa Ukraynalı ailə tanıyırıq, onlar da 4 nəfər ayırda tutuldu. Burada da bir 20 adam tutulub və heç birinə bir dərman təyin olunmayıb. Azərbaycanda isə bu çox, mən fikir verirəm, mütləq nə isə eləməlisən, yaxşı həkim tapmalısan, nə bilim, nə deyim, sistem vurdurmalısan, dərman tapmalısan, getməlisən, xəstəxanaya düşməlisən, yaxşı xəstəxanaya, yaxşı həkim görməlisən, pul xərcləməlisən. Mən demirəm ki, mənim dediyim tam düzdür. Ancaq mən başıma gələni deyirəm sizə ki, bilin. Bilin. Və mən yenə də kim mənə sual vermək istəsə, mən bu suallara cavab verməyə hazıram. Bugünə qədər, yəni mən sizə nə var onu deyirəm. Ki, bizdə Kanadada bu cürdür. Və koronavirus da var. Bu mindən də yuxarıdır. Yəni yoluxmalar. Bugün hətta bu Quebec deyilən əyalətimizdə 2000-dən yuxarı yoluxma var. Yəni yoluxma burada da var. Yəni, az deyil, az deyil. Ancaq mən müalicənin belə bir, yəni biz bir xərc çəkmədik. Düzdür, mənim dərmanlarım havaydı. Ancaq bizim yəni dərman yazılmalı. Mən onun üçün demək istəyirəm ki, bəlkə ola bilsin Azərbaycanda bu xəstəliyə tutulan adamlarda stres yaranır. Mən indi nə etməliyəm, kimi tapmalıyam? Bu əsəb gətirir və bu daha da xəstəliyi şiddətləndirə bilər. Mən olsun da siz biraz demirəm mən düz deyirəm, demirəm mən deyən hökmdir, mən deyən düz yoldur, yeganə yoldur. Ancaq demək istəyirəm ki, biraz sakitləşmək lazımdır. Belə səbirli olmaq lazımdır. Həqiqətən səbirli olmaq. Belə əsəbləşmək lazım deyil. Çünki əsəb bu xəstəliyi, hər hansı bir xəstəliyi, stres, əsəb daha da şiddətləndirir. Mənim, yəni, yaşımıza görə gördüyümüz, bildiyimiz budur, eşitdiyimiz budur. Həkimdən də məsləhət edirlər siz bu barədə. Bu çox, çox, necə deyim, bir, böyük bir bəladır. Böyük bir bəladır. Bunun nə bəla olduğu hələ aydın deyil. Mən düzdür bunu geniş izahını vermək fikrimdə deyiləm. Ancaq mən bir-iki şey deyim ki, məsəl üçün, bu bildiyimiz kimi Çin dövlətindən, Çin hökumət, Çindən, Çin ölkəsindən yayındı. Ancaq Çin ora heç bir, yəni bir komissiya ki, gedim onu tədqiq eləsin ki, bunun necə oldu? Bunun tədqiqatını aparsın, aydınlaşdırıcı tədqiqat aparsınlar, yoxlasınlar. Heç kimi ora imkan vermir. Ora bu barədə kim məlumat verib, onu desən, yox oldu, nə bilə, bugün də birini həbs eləyiblər 4 il müddətinə. İndi bu bütün dünyanı yəni iflic eləyib, bu xəstəlik, yəni bunun söhbəti çox uzundur, mən vaxtı uzalmaq istəmirəm. Allah hamısını salamat eləsin, hamısından hamısını can sağlığı arzulayıram. Sağ olun.